Bizim bəzi məsələlərlə bağlı ümumiyyətlə təsir gücümüz olmadığı üçün və ümumiyyətlə bunlar bizdən kənarda baş verdiyi üçün xüsusi olaraq demək ki, həssaslıq göstərmirik. Amma fakt odur ki, əgər bugün Zelenski deyirsə ki, biz Krımı qaytarmayana qədər sülh masasına oturmayacağıq, görüş şərti səsləndirirsə, əgər bugün Belarusun aktiv şəkildə müharibəyə qoşulma ehtimalı varsa, əgər biz bu məsələdə hansısa formada iştirakçı və yaxud da ki, seyirci olacağıqsa, son olaraq biz bu prosesdən hansı formada necə çıxa bilərik? Yəni, həm müharibənin gedişində, həm Azərbaycan olaraq, həm ümumiyyətlə bölgədəki söz sahibi, həm Qarabağ məsələsində, çünki Rusiya var tərəfdaşımız olaraq, necə çıxa bilərik biz? Zelenski o qəti mövqeyi elə belə ortaya qoymur. Bu qərbi mövqeyidir. Artıq qərb müharibənin uzanmasını istəyir. Müharibənin sona qədər, son qələbiyə qədər mübarizənin davam etməsini artıq ortaya qoyur. Putinin də çıxışı tipik bir ideoloji çıxışı idi. İdeoloji çıxış hətta heç vaxt heç xalqa da hesablanmır. İdeoloji çıxış sadəcə özünü vəziyyətdən çıxartmaq üçün hansısa bir Rusiya ideyasının qurbanı, fədakarı olduğunu biraz xatırlatmaq üçün edilən çıxış idi. Çünki xalq artıq o cür çıxışlara inanmır. Çünki xalq konkret əsgər göndərir, orada əsgər ölür. Konkret nəticə də yoxdur, avantura kimi qəbul olunan bir müharibədən söhbət gəlir. Bu həm də iş adamlarda, biznes çevrəsində bunu belə qəbul edir. Əslində, Rusiyada indi vətənpərvər dalğasında görünməyə baxmayın. Qorxudan çox adamlar bu səsini çıxartmır.